Oldum ondan ötürü değil, bana lazım da değil, hiç bana lazım da değil. Bana lazım da değil, özgesine saldım el. Bana lazım da değil, hiç bana lazım da değil. Bana lazım da değil, oldum ondan ötürü değil. Bana lazım da değil, hiç bana lazım da değil. Bana lazım da değil, özgesine saldım el. Bana lazım da değil, hiç bana lazım da değil. Bana lazım da değil. DJ Elçin Production təqdim edir. Eksklusiv olaraq ben.az saytı üçün. Bir ürək ki qırılıb qırmağın xeyri nədir? Yoxdur mənə qəzib axtarmağın xeyri nədir? Öz xoşunla məni tərk eyləyərək getdinsə, gəlib indi mənə yalvarmağın xeyri nədir? Ona qurban elədim aylarımı, illərimi. O gedib daim söndürdü gömür güllərimi. Tut əlimdən dediyim vaxtı yəlim boş qaldı. Əl uzatma daha var indi tutan əllərimi. Tutan əllərimi. Oldum ondan ötürü deyil, mənə lazım da deyil. Heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. Oldum ondan ötürü deyil, mənə lazım da deyil. Heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. DJ Elçin Production təqdim edir. Qoy gündə bir ilə gəşsin, həyatın məhv eləsin. Bu dünya vəfasızlarımdı, gedib keyf eləsin. Elə bir zərbə vurdu ki, unutmaram heç zaman. Çox çətin ki, yürəyim barışlasın, əhv eləsin. İndi peşman olub arxamca mənim boylansın. Sağlıq olsun, tək qoy tərti fələk fırlansın. Çox sağ olsun mənə getməklə yaxşılıq elədi. İndi ondan da qəşəngin tapacam qoyansın. Oldum ondan ötürü deyil, mənə lazım da deyil. Heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. Oldum ondan ötürü deyil, mənə lazım da deyil. Heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. DJ Elçin Production təqdim edir. Eksklusiv olaraq ben.az saytı üçün. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. Oldum ondan ötürü deyil, mənə lazım da deyil. Heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgesinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. DJ Elçin Production təqdim edir.